eğer biz sıralama eləsək, imam, imam mavini, din analizası. Bax, o pillə kadrlar üçün, o cümlədən imam mavini üçün, orta pilləli dini kadrlar hazırlanması üçün təbii ki, kolleciyə ehtiyac var idi. Eyni zamanda kollec İlahiyyət İnstitutunun bir bazası rolunu oynayacaqdır. Biri var, orta məktəbi bitirərək dərhal İlahiyyət İnstitutuna daxil olmaq istəyir. Bir də var ki, hansısa orta ixtisas təhsil alır və bundan sonra İlahiyyət İnstitutuna daxil olur. İlahiyyət İnstitutunda eyni zamanda doktorantura vardır, yüksək ali təhsil verən bir bizim dini hövzə sayılır artıq. Burada eyni zamanda Azərbaycanda din üzrə kadr hazırlığıyla bərabər xarici ölkələrdən də tələbələr təhsil alırlar, Gürcüstandan, Türkiyədən. Eyni zamanda çox geniş tələbə mübadiləsi və xaricdə olan dini təhsil müəssisələri ilə sıx əlaqələri var, qarşılıqlı tələbə mübadiləsi var, təcrübə keçmə mübadiləsi var, birgə konferanslar və s. keçirilir. Ümumiyyətlə, Azərbaycanda hazırda dini təhsil almaq üçün hər hansı bir ölkəyə getməyə ehtiyac qalmır.